6-8 akşam şovsunun sponsoru Ekodenta Diş Məcunları. Kəstəsi. Bax bu dəqiqə gözəl Şuşada Cıdır düzündə məhz bu havalanır. Bəli. Bu gün və sabah 2 gün möhtəşəm musiqi festivalı. Bu gün Şuşada Cıdır düzündə tam fərqli bir təbiət olub. Tam fərqli bir ab-u hava olub. Bəzən deyirlər ki, Şuşanın havası çox sərindir. Amma bugün isti olub. Çünki bu istiliyi Azərbaycan, Azərbaycanlılar və bu istiliyi bizim incə sənət ustaları orada təşkil etdi, yaratdı. Bugün 29 il əvvəl, mən hətta deyərdim 89-cu ildə bəlkə də ən sonuncu Beynəlxalq Musiqi Festivalı təşkil olunmuşdu Şuşada və daha sonra artıq bizim vətən müharibəsi başladı, birinci Qarabağ döyüşləri və sonra da Şuşada bir əsər əlamət qalmadı. Cıdır düzü ki qaldı, elə bilirdilər ki, heç nə eləyə bilməyəcək. 5 il keçdi, 10 il keçdi, 20 il keçdi, 30 il keçdi. Amma biz bacardıq, biz qələbə yolu ilə Cıdır düzündə bugün festival təşkil etdik. Ay, Qarabağ şikəstəsi, hə! Təşəkkür edirəm hər birinizin bayramı mübarək. Festival nədir? Festival bayramdır. Əvvələ beynəlxalq festival keçirilirdi Şuşada və dünyanın hər yerindən, beynəlxalq nə deməkdir? Dünyanın hər bir yerindən orada nümayəndə iştirak edirdi. Əslində bu sonra da belə olacaq. Düzdür, indi pandemiya ilə bağlı və orada görülən, belə deyək də, bərpa işləri ilə əlaqədar bugün hələ ki özümüz yığışdıq. Bugün hələ ki özümüz bir məşq etdik. Əslində qələbədən sonra ilk festivalın bünövrəsini qoyduq. Hamınızı təbrik edirəm. Hər birimiz orada olmaq istəyərdik. Mən səhər ilə yuxudan oyanan kimi Instagramda paylaşdım ki, bugün həqiqətən belə kövrəldim, dedim, nə gözəl gündür. Sabah, bayram günü Şuşada birbaşa canlı yayımlanacaq, məsciddə bayram namazı qılınacaq. Bilirsiniz bu nə deməkdir? Bu fəxr deməkdir. Və ölkə başçısının, Prezident İlham Əliyevin ailəsi ilə birgə bugün Şuşaya gedişatında, yəni gedişində, Xocavənddə dayanması və orada çay içməsi. Bilirsiniz bu nə deməkdir? Cənnət idi. Yaşıllığı gördünüz, fikir verdiniz. Cənab Prezidentin yəni o səfəri hətta sosial şəbəkələrdə də belə paylaşıldı. Nə gözəl idi. Nə gözəl idi. Bax, budur gözəllik, bax, budur Azərbaycan. Ona görə də Azərbaycanın qədrini bilmək lazımdır. Dedilər, bugün festivaldır və mən də, nə bilim, bir festival abu havasında, hətta dedim, xarı bülbülün o rənglərinin çalarlarında bir libas giydim, bir don giydim. Deyir, Şuşanın dağları başı dumanlı, qırmızı koftalı, yaşıl tumanlı. Bəli, hətta burada mənim balaca bir fanatım var. 10 yaşında Nigar. Bugün mənə xarı bülbül, bax bu boyunbağını məhz klonu ilə birgə mənə hədiyə etdi. O qədər sevindim ki, dedim, yəni təsadüfənmi bu oldu Nigar? Çox sağ ol əzizim, çox sağ ol sənin o ürəyinə görə, çox sağ ol. Hər bir şeyə görə təşəkkür edirəm və bugün biz festivaldan danışıb,
festivala qoşulacağıq. Görək, hətta telefonla, Şuşadan. Hə? Redaktorumuz Zümrüt xanım. Olacaq mı? Çalışacağıq ki, Samir Cəfərov olacaq. Ay, nə gözəl. Bugün mənim qonaqlarım da var. Və bu komandanı, öz komandamı demirəm, bu komandanı, bu cütlüyü tanıyırsınız. Çox ədalətli uşaqdır bu. Nə olsun ki, ada ədalətlidir. Tarda da ədalət notunu götürür. Harada, tarda ədalət notu hansıdır sizcə? Hara vursan ədalət notudur. Bəli, bizim tarımızda bugün ədalət Behbudovdur və deyirəm ki, Pərviz, soyadın Fərhadovdur. Deyir, hə, deyirəm, birdən sənə Fərhad desəm, incimə, məndə olur elə soyadı, ada qaçışdırıram. Deyir, iyi bir yox, ay Mətanət xanım, onsuz da elə oğlumun adı Fərhaddır. Dedim, onda elə Fərhad deyəcəm sənə. Fərhad dağda külünglə neynirdi, qayaları yarırdı. Bizim Pərviz qayaları yarmasa da, amma ifa etdiyi o musiqilərlə, qayalardan göz yaşaxır. Bax, mən bu cür hiss edirəm bu uşaqları. Xoş gəlmişsiniz, Pərviz. Xoş gəlmişsiniz və 404-84-73 nömrəli telefonla bizə qoşulun. Siz də sevincinizi bizimlə bölüşün, əziz tamaşaçılar, çünki bu sizin verilişinizdir. Tuqay gələcək. Səs var imiş bu uşaqda. Canlı ifası ilə hamımızı, verilişimizi 6-8-də İnəyəcək, canlandıracaq. Tuqay İsmailov gəlsin! Mən sizi də təbrik edirəm və xoş gəlmişsiniz, Tuqay. Çox sağ olun. Mətanət xanım, Allah can sağlığı versin. Sağ olun, əzizim. Və bütün Azərbaycan xalqımızı təbrik edirəm. Siz həyəcandan belə tərlədiniz, yoxsa necə? Gəlin, mən sizə salfet verim. Gün gözəl bir gündür. Aha, tərlədiniz. Xalqımızı təbrik edirəm. Sağ olun, əzizim. Ekran qarşısında oturam. Alnını sil, alnını. Bəli. Alın təri ilə qazanır uşaq çörək. Çox sağ olun. Və musiqiçilərimizi də salamlayıram. Ədalət müəllimi, Pərviz müəllimi, bütün müəllimləri. Xoş oldum. Sağ olun. Ay, Tuqay. Gəl, mən bir şey deyim də, mən insanları bənzətməkdə deyilər, birinci yer tutursan. Sənə deyən olmuşdu mu ki, sən çox gözəl səsi var idi, oy, zövq alırdım o Yunan musiqiçisinə o qulaq asanda. Deniz Russosa bənzədiblər mi səni? Bəli, bəli. Bənzədiblər, hə? 2003-cü ildə müsabiqələrin birində Murad müəllim Dadaşov. Ay, Murad Dadaşov, aha. Sonra müəllimlərimdən hətta... Bəli, İtalyan vokalisti də. Yox, o Yunan vokalisti də, amma doğrudan da quruluş yoxşuyursan və sənin də səsin hansıdır? Lirik tenor. Elə onda da lirik tenordur, bəli, nə gözəldir. Məni oxşatmışam, düz oxşatmışam. Çox sağ olun. Bənzətməyim düzdür. Biz amma, yəni burada səni kəşf etmək fikrində deyilik. Sən artıq kəşf olunmuş bir insansan və doğrudan da gözəl səsin var. Hətta Tuqay bəyək veriliş başlamamış bir az əvvəl elə zümzümə edirdi. Dedim, bu nədir belə? Allah qorusun səni, Allah qorusun. Qiymət verdiyiniz üçün, dəvətiniz üçün. Beş alırsan bugün. Allah sizi can sağlam. Mən də musiqi ilə inşallah öz təbriklərimi bildirəcəm. Gözəl Şuşaya bağlanırıq. Ay, gəlin bir alqışlayaq. İlk dəfədir ki, mən Şuşayla danışıram. Qubadlı, Kəlbəcərlə əlaqəmiz olub, amma Şuşayla ilk dəfədir və bizim gözəl dostumuz, bizim gözəl səsimiz. Samir, eşidək səni. Axşamın xeyir, əzizim. Necəsən? Hər vaxtınız xeyir olsun. Can. Sizi salamlayıram, tamaşıları salamlayıram. Bütün Azərbaycanımızı salamlayıram. Bütün dünyada yaşayan Azərbaycanlıları salamlayıram. Azərbaycanın ürəyi olan Şuşada. Hava necədir Şuşada? Ay, Samir. Çox gözəl, çox gözəl. Bir gün çıxıb, bir gün çıxıb, yerimiz məlum. Gözəl konsert oldu. Aha. Cənab Prezidentimiz, Mehriban xanım, Azərbaycanın ən belə qaymaqlı... sənətkarları hamımız buradaydıq. Gözəl bir konsert açmış oldu. Və Azərbaycanda yaşayan bütün millətlərdən, xalqlardan olan orkestrlər, ansamblların bir yerdə bir konserti oldu. Bir tolerant bir
dünyaya gösterdiği şey Azerbaycan necə tanınan dövlətdir və belə bir dövlət necə qurmaq olar. Ay, biz onlara bir ders keçdik. Samir, Samir, Şuşadan birbaşa, oradan oxumamaq qeyri-mümkündür. Oradan səsinizi bir alaq, bir nəsə ürəyinizdən keçirsə oxuyun, eşidək sizi. Şuşanın o bu havasını ötürün. Buyurun. Şuşadan canlı yayın nə oxumaq olar? Şuşanın dağları xeyri dumandır, kırmızı qovsalı, yaşıl tumanlı, qalbindən ölməyə yazıb çoxdur gümanlı. Ay kız bu ne kaş göz, bu ne ter, ölüm derdinden ol, onu bilen. Dağışmasan da balam barı gün. Ben bütün Azerbaycanımızı arzu edirəm ki, Şuşada olsunlar. Ay çok sağ ol Samir, əzizim çok sağ ol. Teşekkür ederim Samir Cəfərov. Bizimle birbaşa Şuşadan canlı bağlantı və Şuşanı belə deyək də həm təsvir etdi, həm tərənnüm etdi, həm də oradakı abu havanı bizə ötürdü. Mən elə istəyərdim Tuqay, bu mahnının elə davamı olaraq. Gəlsin! Come on.
budur. Boğazı quruyan mən. Can, çox sağ ol. Mən sizə sağ ol deyirəm. Yəni, Qarabağ şikəstəsi kimi çətin, belə ağır, belə deyək bir əsər yoxdur. Maşallah, siz onu necə yüngül, hə? Çox sağ olun. Ədalət deyir ki, mən belə şey görməmişəm. Doğrudan necə rahat çox götürdünüz. Təşəkkür edirəm, olun, əyləşin. Deyir, dişlərim ağappaq qaldı, iba belə qalmışdım. Təşəkkür edirəm. Ay, əlbəttə ki, ruhumuz oradadır. Elə özümüz də oradayıq. Elə bilirəm ki, elə biz də Qarabağdayıq. Biz də hal-hazırda Cıdır düzündəyik və dişdən danışmaq lazımdır. Dişimiz ağrısa heç yana gedə bilməyəcək. Düzdür? Hər şey alt-üst ola bilər. Amma bunun üçün qayğıya da qalmaq lazımdır. Diş məcununu düzgün seçmək lazımdır. Bəli, diş məcununu seçəndə də mən seçirəm EcoDentanı. Niyə? Orqanikdir. Niyə? Tərkibi məhz təbii ingredientlərdən hazırlanıb. Bizim balaca uşaqlarımız, yəni dişi çıxardırıq indi, nə bilim, bir, kimi 8 ayında, kimi 1 yaşında. Artıq yaş yarım, 2 yaşından etibarən uşaqların o gözəl o süt dişlərini fırçalamaq lazımdır. Nə ilə? Eko Denta ilə. Odur ki, seçiminizi ilə Eko Denta ilə edin. Reklamımız var, uşaqlar? Var mı reklam? Bəlin şirin, Həmzə, gəlin kollektiv şəkildə, ailəlikcə oturaq, biz 6-8-də reklamlara baxaq. Baxaq. 6-8 axşam şousunun sponsoru EcoDenta diş məcunları.